Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq, ölkəmizin digər bölgələrində olduğu kimi Abşeron rayonunda da geniş və hər tərəfli abadlıq və quruculuq işləri həyata keçirilir. Rayonun Masazır qəsəbəsində iki küçənin abadlaşdırılmasına başlanılıb. Hazırda 2,5 km uzunluğunda 6 metr enində olan Heydər Əliyev və Zərifə Əliyeva küçəsinin təmiri uğurla aparılır. Biz bu küçələri 2006-cı ildə əsaslı surətdə təmin etmişdik. Hansı ki orada məktəbin açılışı ilə əlaqədar olaraq bu yollar çəkilmişdir və bu küçənin adları ona görə də müasir tipli olduğuna görə verilmişdir Heydər Əliyev və Zərifə Əliyeva adına. Sonradan əhalinin sayı artdığına görə və insanların yaşayışı burada çoxaldığına görə həmin abadlı quruculuq işləri getdiyinə görə bu küçələrin müəyyən hissəsi dağıldı, getdi. Bu günlərsə qarşımıza məqsəd qoyduq ki, həmin bu küçələri əsaslı surətdə təmir edək. Bu bir faktdır ki, Abşeron rayon rəhbərliyinin tapşırıq və tövsiyələrinə uyğun olaraq hal-hazırda Masazır qəsəbəsində hər iki küçənin abadlaşdırılması işi uğurla həyata keçirilir. Siyanfər Əliyev bildirdi ki, yolun əsaslı təmiri yüksək zövq və peşəkarlıqla aparılır. Bu müddət ərzində müasir texnikanın və xeyli işçi qüvvəsinin köməkliyi ilə küçəyə şlak və çınqıllar tökülərək yayılır. Yolun hər iki tərəfində müasir bardırlar düzülür. İşıq, su və kanalizasiya xətləri çəkilir. Sakinlərin rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Heydər Əliyev və Zərifə Əliyeva küçələrinə yaxın günlərdə asfalt örtüyünün də çəkilməsi nəzərdə tutulub. Ən əvvəlcənə bu yolun aşağı hissələrini özümüz qış vaxtı karbonatla, şlakla gətirdik, tamamilə ki, bərkitməsini elədik ki, yüksək səviyyədə müasir cavablara verilən bir asfalt olacaq. Ən uzağı 10 günün müddətinə. 10-12 günün müddətində bu tamamilə başa çatdırılacaq. Və bu istifadəyə verilən sonra çox sakinlərimizdən xahiş edərdik ki, yəni bunların qorunması birbaşa onların köməkliyi ilə əmələ gəlir. Biz asfaltı vuran kimi biri gətir su çəkir, digəri kanalizasiya xətti çəkir, bu olmasın. Yəni sakinlərimiz bunu qorusa və gələcəkdə məqsədimiz odur ki, bu küçələrin tamamilə divarları sıvansın, müasir tipli bir küçə olsun. Məlumat üçün bildirək ki, bu il ərzində Masazır qəsəbəsində xeyli işlər həyata keçirilib ki, bunlardan da ən əsası yolların abadlaşdırılmasıdır. Qəsəbə daxili yolların abadlaşdırılması isə birbaşa rayon rəhbərliyinin diqqət mərkəzində saxlanılır. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.